Azərbaycanlı qardaşlarımızın qəlbindəki 30 illik kədəri böyük bir sevincə çevirən prosesin filtrinin alovlandığı günün adıdır 27 sentyabr. Türkiyə Prezident Administrasiyasının Kommunikasiya İdarəsinin rəhbəri Fəxrəddin Altun Twitter hesabında belə yazıb. Ordusu və xalqı ilə birgə çox qısa müddətdə böyük bir dastan yazaraq Qarabağı işğaldan azad edən qardaş Azərbaycanı və xalqını qazandığı zəfərin il dönümü münasibəti ilə təbrik edirəm. Bugün can Azərbaycanımızın Qarabağ zəfərinin birinci il dönümüdür. Bu sözləri isə Türkiyənin Baykar Teknoloji şirkətinin texniki direktoru Səlçuk Bayraktar Twitter hesabında yazıb. Əziz şəhidlərimizin ruhları şad, qəhrəman qazilərimizin şöhrəti yüksək və şanlı qələbəmiz mübarək olsun deyə Səlçuk Bayraktar qeyd edib.